Realın Türkiye bürosu en son məlumatları nəzərinizə çatdırır. Türkiye'nin bir neçə bölgəsində çıxan yangınlar barədə xəbər vermişdik. Bugün etibarilə 19 yangın ocağı var idi müxtəlif bölgələrdə. Daha sonra isə 6-sı da əlavə olundu. Gün ərzində 16 yangın mərkəzi nəzarətə götürülsə də 3 bölgədə davam edirdi. Ancaq aldığımız bir son dəqiqə məlumatına əsasən Hatayda Bələn bölgəsində yangın artıq nəzarətə götürülüb. Mersin bölgəsində də yangın nəzarətə götürülüb və qeyd etdiyimiz kimi 6 bölgədə bugün yeni yangınlar əmələ gəldi. O bölgələrdən biri də Balıkəsir ərazisidir. Hansı ki hal-hazırda həmin ərazidə şiddətli külək olduğundan yangının söndürülməsində maneələr yaranır. Türkiyə ərazisində hər il bu vaxtlar son 3 ildə daha dəqiq desək, yay mövsümünün ən qaynar günlərində meşə yangınları ilə qarşılaşırıq. Bu ildə istisna olmadı, təəssüflə qeyd edək, yaşıllıq zolağı ilə əhatələnmiş Türkiyənin bir neçə bölgəsində yangınlar baş verdi və bugün çıxan, yangın çıxan ərazilərdən biri də Çanaqqala bölgəsidir, hansı ki Çanaqqalada da bugün çox böyük əmək nəticəsində yangınların söndürülməsinə müvəffəq olundu. Hatay ərazisindəki yangında 7 ev yandı, 4 avtomobil zərər gördü. Çanaqqaladakı yangında isə 12 saat əmək verildi və bir kənd boşaldıldı. Mersin'deki yangın zamanı 25 ev tədbir məqsədi ilə, yəni insanların həyatına hər hansısa bir ehtiyat tədbirləri səbəbilə daha doğrusu o evlər boşaldıldı və yanan evlər var. Mersin bölgəsində 5 ev yandı və o cümlədən yangınların baş verməsində həm təbii səbəblər var, həm də insan faktoru. Hatayda xüsusilə Bələn bölgəsindəki yangında 2 nəfər günahkar saxlanıldı. Onlar öz həyətlərindəki çəmənlik ərazini təmizləyərkən ocaq qalamışdılar və bu ocaqdan sıçrayan alovlar nəticəsində qayalıq ərazilərdə yerləşən meşə ərazisi yanaraq kül oldu. Və bir daha qeyd edək ki, Balıkəsir bölgəsində ələxsus hal-hazırda yangınlar davam edir. Türkiyənin əlaqədar qurumları həmin bölgəyə cəlb olunub və Türkiyənin kənd təsərrüfatı və meşə naziri az öncə açıqlama verdi və qeyd etdi ki, yangınların tez bir zamanda nəzarətə götürülməsi üçün iş gedir və bugün Türkiyənin daha 6 bölgəsində yangının çıxdığı xəbərini də ötürmüş oldu. Türkiyədə bu dəqiqələrə ən önəmli vacib xəbərləri nəzərinizə çatdırdım. Ümumiyyətlə xəbərlərdən agah olmaq üçün Real izləyin.